göydən qoz yağır. Dovşan daşın üstündə oturmuşdu. Birdən başına bir qoz düşdü. Yaman ağrıtdı. Dovşan ayının yanına gəlib dedi. Yastı daban, xəbərin var göydən qoz yağır? Ola bilməz. Doğru sözümdür, biri də mənim başıma düşdü. Ayı bu xəbəri tülküyə çatdırdı. Tülkülərlə ehtiyatlı ol, dovşan deyir göydən qoz yağır. Nə danışırsan? Dovşan belə deyir. Tülkü tez özünü sincabın yanına yetirdi. Ay sincab, eşitmisən göydən qoz yağır? Doğrudan? Hə, biri də dovşanın başına düşüb. Sincab budaqdan budağa tullanaraq qışqırmağa başladı. Göydən qoz yağır, göydən qoz yağır. Birdən bir qarğaya rast gəldi. Qarğa qardaş deyirlər göydən qoz yağır, biri də dovşanın başına düşüb. Qarğa qarıldaya dedi. Qarr, qarr, ay axmaq o qozu mən atmışdım ki, daşa deyib sınsın ləpəsini yiyim. Qarr, o da dovşanın başına deydi, qoz sınmadı. Ancaq deyəsən dovşanın başı xarab oldu. Qarr, qarr.